Salam, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində yeni bir həyət evi çıxıb satışa. Mərkəzdə yerləşir. Biləcərinin mərkəzində, yola çox yaxın məsafədə. Biz daxil olub həyətinə. Bu həyətidir. Belə bir gözəl həyəti var. Üzüm talvarı var belə. Burada belə bir yay mətbəxi var. Yayı da istifadə eləmək üçün belə bir şərait qurulub burada. 1.5 sotda tikilib. 2 mərtəbəli evdir, 4 otaqdan ibarətdir. Çox səliqəli bir həyəti var. Kombi sistemidir, qoşadaşdan tikilib. Burada zirzəmisi var. Müəyyən əşyalar yığmaq üçün rahat şəkildə zirzəmidə gəzmək mümkündür. Çox gözəl bir yerdə yerləşir. İstaqlar. Öyün içərisinə. Bura dəhlizidir. Sağda bu hissədə qonaq otaqdır. Tam təmirli. Hal-hazırda bu evdə yaşayış var. Bura mətbəxidir. Mətbəx mövəli belə gözəl yığılıb və qalacaqmı mətbəx mövəli? Bura isə sanitar qovşağıdır. Tam təmirli duş kabinəsi var. İsti polla. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbənin dəhlizidir. Buyurun, baxın. Bura yataq otağının biri. Bura ikinci yataq otağı. Çox geniş yataq otaqları var. Evin ilkin qiyməti qoyulub 114 min manat. Real alıcı üçün endirim olunacaq. Bura isə üçüncü yataq otağıdır. Bura isə ikinci mərtəbənin sanitar qovşağıdır. Tam təmirli evdir. Evin ilkin qiyməti qoyulub 114 min manat. Real alıcı üçün endirim olunacaq. Təcil satışa çıxıb bu ev. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrələrlə əlaqə saxlasın. Biz ətraflı məlumat verərik. Kanalımıza abunə olmaq unutmayın. Sağ olun. Bugünə bu qədər, təşəkkür edirik.